Bugün piyadalar tərəfindən yol hərəkəti qaydalarının pozulmasının başlıca səbəbi həmin piyadaların bu qaydalara məsuliyyətsiz yanaşması və bir çox piyadalarımızın da deyək ki, yol hərəkəti qaydalarını mükəmməl bilməmələridir. Və bunların hamısının qarşısının alınması məqsədi ilə biz ki, Dövlət Yol Polisi tərəfindən hər il diqqət piyada şərti adı altında təhlükəsizlik aylığı keçirilir ki, burada da əsas məqsəd ictimaiyyətin və deyək ki, kütləvi informasiya vasitələrinin nümayəndələrinin diqqətini məhz bu sahəyə yönəltməkdir. Sözsüz ki, bu cür qəzaların qarşısının alınmasında deyək piyadaları təkcə inzibati məsuliyyətə cəlb etməklə bu problemi həll etmək olmaz. Mənə elə gəlir ki, bu problemin həllində qeyd etdiyim kimi bütün ictimaiyyət və xüsusilə də kütləvi informasiya vasitələrinin nümayəndələrinin də köməyi olmalıdır.